bu günleri bizim bu iştirak elədiyimiz bu dini ayin cənazə mərasimi, dəfin mərasimi Allah Teala tərəfindən qulların üzərinə qoyulan bir haqdır. Həm Allahın haqqıdır, həm qulların haqqıdır. Haqlar iki qismə bölünür. Var Allahın haqqı, var qulların haqqı. Bu həm Allah Teala tərəfindən bizə əmr olduğuna görə Allahın haqqı sayılır və həmçinin də qul haqqıdır. Necə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, müsəlmanın müsəlman üzərində 5 haqqı vardır. Salam verdikdə salamını almaq. Asqırıb əlhəmdülillah dedikdə ona yərhamuk Allah demək. Nəsiyyət istədikdə nəsiyyət vermək. Xəstələndikdə ziyarət etmək, öldükdə isə cənazə namazında iştirak eləmək. Demək bu günləri bizim hər bir müsəlmanın borcudur ki, müsəlman qardaşının cənazəsində iştirak eləsin. Həmçinin də bu günləri bu icra elədiyimiz bu şey Rövşən qardaşımızın bizə olan vəsiyyətidir. Vəsiyyət eləmişdi ki, məni Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsi üzərində dəfin eləyin. Bidətlərdən, xurafatlardan uzaq olaraq dəfin eləyin. Bu özü də Allahın bir nemətidir, lütfidir ki, insana ölümündən qabaq o vəsiyyəti qismət eləyir. Və vəsiyyət də bilirsiniz, əmanətdir. Ölülərin dirilər üzərində olan bir əmanətidir vəsiyyət. Ona görə vəsiyyət barədə Allahdan qorxmaq lazımdır. Əmanət barədə Allahdan qorxmaq lazımdır. Və budur artıq müsəlman qardaşları neynirlər? Həmin o vəsiyyəti yerinə yetirirlər. Və ölüm haqdır. Hər yer bir səbəblə gəlir. Kimisi qəzada dünyası dəyişir. Kimisi xəstələnir dünyasını dəyişir. Kimisi də ki, heç ilə xəstəlik, nə qaza, elə sadəcə görsən ki, yatdı, durmadı. Və yaxud elə getdiyi yerdə yıxıldı, dünyasını dəyişdi. Və beləcə ölüm Allahın sirlərindəndir. Ölümün vaxtın və yerin heç kəs bilmir. Ona görə uca Allah Teala Qur'an-ı Kerimdə buyurur ki, وَمَا تَدْرِي نَفْسٌ مَاذَا تَكْسِبُ غَدًا Heç bir nəfs bilmir ki, sabah onun başına nə gələcəkdir. وَمَا تَدْرِي نَفْسٌ بِأَيِّ اَرْضٍ تَمُوتُ Və eləcə də heç bir nəfs bilmir ki, harada öləcəkdir. Madəm ki, insan nə vaxt öləcəyini bilmir, harada öləcəyini bilmir, ona görə ölümə hazır olmalıdır. Ölümə hazırlıq nədir? Bəzi adamlar elə bilir ki, ölümə hazırlıq qəbirsanlıqda biraz yer götürüb zəbt eləməkdir. Bəzilər elə bilir, parça alıb qoymaqdır. Bəzilər elə bilir, dana alıb saxlamaqdır. Xeyr, onlar olsa dirlər eləyirlər, narahat olma. Heç kimin meydi yerdə qalmayır. İnsan qəbirin içi üçün tədarük görməlidir, əməl baxımından. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, cənazəni üç şey təkib eləyir. Onun malı, ailəsi, bir də ki, əməlləri. İkisi geri dönür. Ailəsi və malı geri dönür. İndi özünüzü də görəcəksiniz. Necə ki, görmüşsünüz. Var dövləti də, maşını, lapatkası, xalçası, palazı gedəcək. Ailəsinin ən yaxın üzvləri, ən əziz adamları gedəcək. Lakin onunla qəbirdə qalan nə olacaq? Onun o xeyir yoldaşı nə olacaq? Salih əməlləri. Ona görə bu dünya fanidir. Bu dünya etibarsızdır. İnsana heç bir maddiyyətin xeyri olmayacaq. İlla ki, Allah üçün sərf elədiyi şeylərdən başqa. Yəni, salih əməllərdən başqa. Ona görə İsa tədarükün belə görməlidir. Ki, qəbirə özü də salih əməllər salsın. Özü üçün xeyir dua verən, salih əməllər eləyən evlatlar tərbiyə eləyib qoysun. Qonşularla, qohumlarına yaxşılıq eləyib, onların rizasını qazansın. Öləndən sonra bir ağızla hamı olsun, rəhmət diləsin. Olsun, dua eləsin, xeyr dua versin arxasıca. Qay deməsinlər ki, şükür Allah öldü, getdi, canımız qutardı. Necə ki, eşidirsiniz, bəzi adamlar üçün deyirlər. Bu dünya qısadır. İnsan vallahi ən çox yaşasa belə, yenə o ölüm vaxtı gələndə hər şey bir an kimi keçir. Elə bil ki, hər şey dünən istirən oldu, keçdi. Bütün cavanlıq, gənclik, vardı ölə, güc, qüvvət. Bir anda unudulub gedir. Və ölümdən qaçmaq da mümkün deyil. İnsanın heç bir şeyi onu Allahın bu hər bir kəsə vacib etdiyi ölümdən qurtara bilməz. Ona görə oca Allah Teala buyurur ki, Əynə mə təkunu yudrikkumul məut və ləv kuntum fi burucun müşəyyədə. Harada olursunuzsa olun, ölüm mütləq sizi yaxalayacaqdır. Hətta uca tikili qalaların içərisində gizlənsəniz belə. Ölüm haqdır. Qardaşlar, biraz göz açıq olmaq lazımdır. Düzdür.
İllərdir ki, insanlarda ahirət barədə yanlış fikirlər oyadıblar. İnsanları Allahdan uzaq salmağa çalışıblar. Dinsizliyə çağırıblar və bunu məcbur eləyiblər. Bir tərəfdən də xurafat, cəfəngiyatı təbliğ eləyiblər. Ancaq bu günlər Allah həmd olsun, hər bir kəsin gücü çatır ki, İslamı olduğu kimi öyrənə bilsin. İslamı olduğu kimi qavraya bilsin. İslamı olduğu kimi yaşaya bilsin və həmçinin də İslamı olduğu kimi təbliğ eləyə bilsin. Madem ki, bu asantlığı Allah Teala bizə verdi, niyə görə biz bundan istifadə eləmirik? Niyə görə Allahın rızasını qazanmağa çalışmırıq? Dörd əllə yapışmışıq dünyada. Elə bil ki, dünyada əbədi qalacağıq. Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, mənim ümmətimin ömrü 60-70 arasıdır. Çox az olacaq ki, onu keçsin. Bəli, özü də 63 yaşında dünyasını dəyişib. İkinci xəlifəsi Abu Bəkir 63 yaşında dünyasını dəyişib. Ömər bin Xattab 63 yaşında, Ali bin Abu Talib 63 yaşında, bir də xəlifələrdən Osman 83 yaşına qədər yaşayır. Və beləcə özünüz də baxanda görürsünüz, çox az adamlar 60-70 arasını o tərəfə keçir. Və ömür də budur, 60 da hara getdi ki? Yarısı yatmağa gedir, yarısı yeməyə gedir, yarısı işləməyə gedir. Zaten ibadətə böyük bir vaxt qalmır. İbadətdə nə Allah təala bizə əmr edib ki? Gündə 24 saatin 24 dəqiqəsini ayırsaq 5 vaxt namazımızı icra eləyə bilərik. Rahat. Rahat. Hamının evində isti suyu, yayda sərinliyi, yayda sərin otağı, qışda isti otağı var idi əvvəl belə şeylər. 50 dərəcə, 55 dərəcə istinin altında nə namazlarından qalırdılar, nə oruclarından qalırdılar. İndi bu günləri özünə mənəm mənəm deyib ağız dolusu müsəlman deyib insanlar, görsən namazdan danışanda deyil, mənim işim ağırdır. Bəziləri deyil, işimdə haram var. Deyirsən, ay bala, oruc 11 aydır yiyirsən, bir ay Allah üçün saxla da ağzını səhərdən axşama qədər sadəcə. Bir mədəb xəstədir. Ancaq baxırsan, o zəhirmar araqla, o zəhirmar sigareti doldurur qarnına, doymaq da bilmir. Ancaq Allah üçün oruç tutmağa gələndə nə deyir? Mədəm xəstədir. Zəkat, sədəqə, həd, qurban. 10 gündən sonra qurban bayramıdır. Deyil, borcum var. Hadi sənə gündə 2 maç sigaretə verdiyi yuxsun, dəvə qurbanı kəsərsən. Cöngə qurbanı kəsərsən. İsrafa verdiyin şeyləri gözəl, layiqli şəkildə Allah üçün ibadət eləyər. Ancaq xasbərəslərin bayramında ən bahalı yolkanı qurur. Məcusilərin bayramında nə bilib 300-400 manatlıq şirniyyət pişirir. Allahın bayramı gələndə isə qurbanlıq deyil, borcum var. Ya da gedib 40 nəfərə bir də iğnəyə şərik olur. 40 nəfərə iğnəyə şərik olar ki, yerə gedir qəssabdan 2 kilo ət alır, deyir qəssab bıçağın ağzını oxutdurub. Qurban elə olmur. Qurban iğnəyə, dəvəyə yalnız 7 nəfər şərik ola bilər. Qoyundur, kesidir, ümumiyyətlə buna şərik olmaq olmaz. Bir adam kəsməlidir. Təbii ki, imkanı yoxsa zaten obursu kəsənlər ona verməli. Ramazan bayramı, Allahın o mübarək bayramı, gözəl bayramı, hansı ki 30 gün ibadətdən sonra insanlar Allahın məğfirətinə, rəhmətinə qovuşub bayram edirlər. Görürsən, götürürlər, gəldilər qəbirsanlığa. Adə qəbirsanlıqda nə işin var? Qəbirsanlıq bayram yeridir, qəbirsanlıq yas yeridir. Bax, bugün gəlmək lazımdır qəbirsanlığa. Dəfin eləmək üçün və yaxud da qəbirsanlığa gəlirlər ölümü xatırlamaq üçün. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, vaxt var idi, sizə qəbirsanlığa getməyi qadağan eləmişdi. Niyə görə? Hələ cahillik idi, özlərlə apara bilmirdilər. Cahillik adətləri edirdilər ona görə. Dedi, lakin bugün icazə verirəm. Gedin qəbirləri ziyarət edin. Çünki qəbirləri ziyarət eləmək insana ölümü xatırladır. İnsanın qəlbini yumuşaldır. Amma biz ne inirik? Allahın o gözəl bayramında gəlir qəbirsanlığa, özümüzü yasa batırırıq. Adını da qoyuruq nə? Qara bayram. Allahın o gözəl günlərin qarıya çevirmişik, lakin başqa dinlərin, bayramların gözəl şəkildə keçirdirik. Təsəvvür eləyin, təsəvvür eləyin. Adımızı müsəlman qoymuşuq. Müsəlman bayramların bu vəziyyətə gətirmişik. Qurbanlıqda borcumuz var, Ramazanda qara bayram. Lakin bir dənə xalq yoxdur ki, onun bayramını eləməyək. Xaçpərəstlərin bayramını eləyirik. Düzdür? Otpərəstlərin bayramını eləyirik. Hələ muxırda qədər nə qədər bayramlar var, nə bilim, heç adam adını çəkməyə də utanır. Pozğunluq üzərində qurulmuş bayramlar. O da belə eləyirlər. Amma Allahın bayramına gələndə deyirlər, imkan yox. Nəysə, çox uzadmaq da olar. Allah subhanə teala bizi eşidib faydalananlardan etsin. Amin. Allah teala xalqımıza, millətimizə rəhm eləsin. Amin. Onları haqqı haqq olaraq göstərib, haqqa tabi etsin. Amin. Batili batil olaraq göstərib, batildən uzaq etsin. Amin.
Allah Teala ölkəmizi, xalqımızı hər türlü düşmanlardan, mənfur insanlardan, mənfur niyyətli insanların hiləsindən qorusun. Bizlərə həmişə sülh, əmnamanlıq, bolluq, ruzi bərəkət nəsib eləsin. Allah Teala Rövşən qardaşımıza da rəhm eləsin, onun günahlarını bağışlasın, xatalarını bağışlasın. Ailə üzvlərinə, yaxınlarına, qohumlarına səbir versin və gələcək həyatlarında onlara xeyirli hadisələr nəsib etsin. Ən doğrusunu Allah bilir və axırı davana ənilhamdülillahi rabbil aləmin və salatu və salamu alə nəbiyyina Muhammedin və alə əlihi və sahbihi əcməyin. Haqqı zəlal edin.